Beynəlxalq Bankı, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Asan Radio təqdim edir. Sahibkar vaxtı. Hər vaxtınız xeyir, mən Əli Əhmədov sizi Asan Radioda salamlayıram. Asan Radio Azərbaycan Beynəlxalq Bankı və Kiçik və Orta Sahibkarlığın Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin birgə layihəsi olan Sahibkar Vaxtı verişindəyik. Verişimiz Azərbaycanda kiçik və orta biznesin inkişafına dəstək olmaq və onları maarifləndirmək məqsədi ilə yaradılıb. Layihə ondan ibarətdir və biz bu gün sahibkarlar üçün maraqlı olan məsələlər barədə danışacağıq. Sahibkarlar, iş adamları və istənilən vətəndaş 070 65 56 100 nömrəsinə zəng edə və ya WhatsApp-ına yazaraq bizim verişimizə qoşularaq suallarını verə bilər. Eləcə də 012 56 56 100 nömrəsi ilə zəng etməklə şəhər telefonundan bizim veriş əlaqə saxlamaq mümkündür. Bu gün biz mediasiyadan danışacağıq. Mediasiya sözü mübahisələrin danışıq yolu ilə həlli deməkdir. Qısaca belə deyim, çünki biz qarşıdakı dəqiqələrdə bunu daha dəqiq araşdıracağıq. İş adamları və sahibkarlar nə vaxtsa bir işlə məşğul olublarsa, hökmən bilirlər ki, belə mübahisələr ortaya çıxır. Amma mediasiya təkcə iş adamlarına aid mübahisələrə həll eləmir və başqa məsələlərə də aiddir. Biz ətraflı danışacağıq. Hələlik qısaca olaraq biznes xəbərlərini sizin diqqətinizə çatdırırıq. Sonra söhbətimizi davam etdirəcəyik. Azərbaycanda kiçik şirkətlərə yaxşı xəbər var. Bundan sonra illik dövriyyəsi 3 milyon manatdan və ya işçi sayı 50 nəfərdən az olan MMC-lər məcburi auditdən azad olunacaqlar. Bu, mülki məcəllənin 91-ci maddəsinə edilən dəyişikliklə əlaqədardır. Yenilikdən sonra məcburi audit tələbi bütün MMC-lərə deyil, yalnız orta və iri şirkətlərə aiddir. Əkinçiliklə məşğul olan iş adamları diqqətli olmalıdırlar. Yaxın vaxtlarda gözlənilən dəyişikliyə görə yalnız sertifikatlı toxum əkən fermerlərə subsidiya veriləcək. Nazirlikdən bildirilib ki, bununla bağlı subsidiya qaydalarında dəyişiklik gözlənilir. Qaydalar təsdiq edildikdən sonra gələn ildən etibarən sertifikatlı toxum əkən fermerlərə subsidiya veriləcək. Artıq bununla bağlı maarifləndirmə işləri aparılır. Qeyd edək ki, sertifikatlı toxumlar daha keyfiyyətli və məhsuldar olur. Azərbaycanda vergidən yayınma ilə bağlı ən çox problemi olan obyektlər. Binə və Sədərə ticarət mərkəzlərindəki sahibkarların vergidən yayınmasının qarşısı demək olar ki, alınıb. Vergi və gömrükdəki yeniliklər nəticəsində burada çalışan sahibkarlar idxal etdikləri malları artıq öz adlarına rəsmiləşdirirlər. Vergilər Nazirliyinin departament direktoru Natiq Şirinov bildirib ki, əvvəllər ölkəyə gətirilən mallar daşıma şirkətlərinin adına rəsmiləşirdi. Bu da vergidən yayınmaya səbəb olurdu. Yəni, mal sahibkarın adına olmadığına görə, sahibkarlar onları faktura və ya kassa aparatı ilə satmağa meyilli deyildilər. İndi isə bütün mallar sahibkarların öz adlarına rəsmiləşdirilir. Bu o deməkdir ki, Sədərək və Binədə çalışan sahibkarların vergidən yayınma dövrü bitib. Azərbaycanda internetlə müəssisə satışı başlayıb. Əmlak məsələləri Dövlət Komitəsi elan edib ki, komitənin özəlləşdirmə hərclərində internet vasitəsilə digər əmlaklarla yanaşı dövlətə məxsus kiçik müəssisələri də almaq mümkündür. Yeni ideyalar axtaran startapçıların nəzərinə Amerikada restoranlardan yemək çatdırılması ilə məşğul olan DoorDash startapı 600 milyon dollar investisiya cəlb edib. Bununla da servisin dəyəri 12,6 milyard dollara çatıb. 2014-cü ildə yaradılan şirkət yalnız ABŞ və Kanada bazarında çalışır. Cəllabadda isə İspaniyadan gətirilən yeni növ çiyələklərin Ərəb ölkələrinə ixracı başlayıb. İspan növü yerlilərdən iki dəfə məhsuldardı və bu məhsul yerli bazarla yanaşı Rusiya və Ərəb ölkələrinə, Dubaya və Küveytə də göndərilir. Və sonda, xarici dil bilmək kariyera yüksəlişinə və maaşa ciddi təsir edirmiş. Araşdırmalara görə, şirkətlərin 33%-i xarici dil bilən işçilərlə işləmək istəyir. Birdən çox dil bilən işçilər başqalarından 20% daha çox maaş tələb edir. Ümumiyyətlə, xarici dil bilmək özgüvəni 55%, iş dünyasında şansı 33% artırır. Dövlət xidmətləri. Daşınmaz əmlakın qiymətləndirilməsi, bu xidmət daşınmaz əmlakın bazar qiymətlərinin hesablanması, araşdırmaların və ya hesabatın verilməsinə əhatə edir. Bunun üçün sizdən heç bir rüsum tələb edilmir və siz Əmlak Məsələləri Dövlət Komitəsinin yanında Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin ərazi idarələrinə yaxınlaşıb məlumat ala bilərsiniz. Sizdən tələb olunan sənədlər bunlardır. Ərizə, ərizəçinin şəxsiyyət vəsiqəsi,
hüquq əldə edənin adından başqa şəxs ərizəni verirsə, notarial qaydada təsdiqlənmiş müvafiq etibarnamə 15 iş günü müddətində proses başa çatacaq və sizə məlumat veriləcək. Asan xidmət, xalqa xidmət. Asan Radyo'da reklam. Amerikanın Ashley Mebel firmasının Bakıda yeni mağazası fəaliyyətə başladı. Dünyada 834-cü olan bu mağazada müasir mebel dəstlərinə sahib ola bilərsiniz. Göstəricilərinə görə dünyada birinci olan Ashley Mebel mağazasında yataq, qonaq, uşaq, divan dəstləri ilə yanaşı yumşaq döşəklər və mövsümə uyğun bağ mebellərini də ala bilərsiniz. Ünvan: Albert Agaronov 8B, keçmiş Həsən Əliyev 110C. Telefon 055 525 85 95. Siz də artıq pillərdən azad olmaq istəyirsinizsə, ölkəmizdə ilk və tək olan Lipomatik 7D və İsrail istehsalı Laser Lipolife cihazı vasitəsilə əməliyyat edən estetik cərrah Bəxtiyar Qəhrəmanova müraciət edə bilərsiniz. Cihaz vasitəsilə bədən şəkilləndirmə, sallaq dərlərin yığılması, artıq pillərin götürülməsi ağrısız, qansız, fəsadsız mümkündür. Əlaqə 055 395 44 55 070 395 44 55 Ünvan: Baku Medical Plaza, Babək Prospekti 92N. Suyumuz qutarıb, evə su al. Gözdə, indi ulduz 21-21-ə zəng vururam. Ay kişi, ulduz 21-21-ə niyə zəng vurursan? Suyumuz qutarıb, deyirəm. Əzizim, ulduz 21-21 Slavyankanın evlərə və ofislərə su çatdırma xidmətidir. Zəng vurursam, nə qədər lazımdır gətirirlər. Aa, nə yaxşı. Onda birini də anam gilə sifariş eləyək. Sağlamlığa faydalı. Slavyanka təbii mineralı bulaq suyu. İndi Ulduz 21-21 xidməti ilə Gədəbəydən evinizə çatdırılır. Ulduz 21-21 sizə su gəlir. Asan Radyoda reklam. 050 60 06 100 Kiçik və orta biznesin inkişafa getdiyi təqdim edir. Bir sual, bir cavab. Öz biznesini qurmaq və ya mövcud biznesini inkişaf etdirmək istəyən şəxslər hara müraciət edə bilərlər? Öz biznesini qurmaq və mövcud sahibkarlıq fəaliyyətini genişləndirmək istəyən şəxslər Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinə və ya agentliyin hazırda ölkənin 12 şəhər və rayonunda fəaliyyət göstərən kiçik və orta biznesin dostlarına müraciət edə bilərlər. Agentlik tərəfindən mikro, kiçik və orta sahibkarlıq subyektlərinə biznesin qurulması və inkişafı üçün informasiya, məsləhət, təlim, tədris, digər dövlət strukturları ilə əlaqələndirmə, eləcə də hüquqların müdafiəsi kimi istiqamətlərdə xidmətlər göstərilir. Kiçik və orta biznesin inkişafı agentliyi təqdim etdi. Bir sual, bir cavab. Sahibkar vaxtı. Belə, sahibkar vaxtı verişindəyik. Biz bir mediasiyadan danışacaq. Yəni, münaqişələrin, mübahisələrin danışıqlar yolu ilə həlli. Bizim həm söhbətimiz mediator, yəni mediasiya üzrə mütəxəssis Ruslan Mirzəyevdir. Hər vaxtınız xeyir, Ruslan müəllim. Xoş gəlmişsiniz. Sizin bayramınızı təbrik edirik. Bu günlər Respublika günüdür və ilk Azərbaycanın ilk demokratik cümhuriyyətinin qurulduğu bir gündür. Biznes sahəsində, iş sahəsində mübahisələr həddən artıq çox olur və bildiyimizə görə də bunun həllinin bir yolda mediasiyadır. Mediasiya ümumiyyətlə nədir? Məhkəmədən bizə geçmişik, çünki problemlə məhkəmədə həll olunsun. Bəs mediasiya nə deməkdir? Hər vaxtınız xeyir, Əli müəllim. Sizin də Respublika gününüz mübarək. Mediasiyaya gəldikdə, mediasiya nədir? Mediasiya mübahisələrin neytral üçüncü peşəkar şəxs olan mediatorun köməkliyi ilə danışıqlar vasitəsilə həll edir. Yəni, mediasiya zamanı tərəflər aralarında yaranmış mübahisəni məhkəməyə müraciət edərək, hakimin qərarına əsasən və ya arbitraja müraciət edərək, arbitrın qərarına əsasən həll etmirlər, özləri təşəbbüsə öz əllərinə götürürlər. Sadəcə
danışıqlar aparmaq üçün onlara kömək edəcək bir neytral şəxs cəlb edirlər. Bu şəxs adlanır mediator və həmin şəxs tərəflərə kömək edir ki, onlar öz aralarında danışıqlar aparıb, aralarında yaranmış mübahisəni qarşılıqlı razılaşma ilə həll eləsinlər. Qarşılıqlı razılaşma ilə həll eləsinlər. Yəni indi Azərbaycanda mübahisələrin həlli üçün ənənəvi üsul hansı ki, biz müraciət edirik, bu məhkəmədir. İqtisadi, mülki və s. yollar. Mediasiyanın məhkəmədən, belə deyək, prinsipial fərqi nədən ibarətdir? Belə başa düşdüm ki, məhkəmədə hakim qərar verir ki, yəni kim haqlıdır, məsələn, kim cərimə ödəməlidir, kim qarşı tərəfə kompensasiya ödəməlidir. Amma mediasiyada isə deyəsən, heç kəs qərar vermir. Sadəcə özləri artıq söhbət əsasında qərar verirlər ki, bəli, mən haqsız idim, belə. Yoxsa necə olur? Bəli, yəni məhkəməyə gedəndə tərəflər sırf hüquqi arqumentlərlə, yəni kim qanuna əsasən haqlıdır, haqsızdır və s. sənəd rol oynayır əslində. Bəli, yəni qanun sənəd əsas rol oynayır, bəli. Və onun nəticəsində hakim qərar qəbul edir ki, bu şəxs bu məsələdə tutaq ki, filan məbləği ödəməlidir və s. və əlaxır. Bəli. Bu hakimin qərarıdır. Yəni üçüncü şəxs olan hakim tərəflər üçün məcburi olan müəyyən bir qərar qəbul edir. Bu məhkəmədə ənənəvi həll vasitəsidir. Mediasiyada isə üçüncü şəxs heç bir tərəflər üçün məcburi olan göstəriş qərar vermir. Ən böyük üstünlüyü məhkəmədən fərqi ondadır ki, mediasiyada tərəflər öz məsuliyyəti özlərinə götürüb, özləri üçün daha uyğun bir həll vasitəsi tapmağa çalışırlar. Bu hüquqi cəhətdən ola bilər ki, bir tərəf haqlıdır, bir tərəf haqsızdır, amma tərəflər çalışırlar ki, hər iki tərəfin maraqlarına uyğun bir həll yolu tapılsın. Mediasiyanın ona görə üstünlüyü var ki, bu cəhətdən, yəni məhkəmədən fərqli olaraq məhkəmədə həmişə bir tərəf, belə deyim də, bir tərəfin xeyrinə qərar qəbul olunur, digər tərəfin əleyhinə. Adətən bu tipli qərarlar qəbul olunur. Bir tərəf məhkəmə qərarına razı qalır, digər tərəf narazı qalır. Mediasiyada isə, yəni qarşı tərəfin təklifi sizin üçün məqbul olmasa, siz barışığa gəlmirsiniz. Yəni barışıq hər bir halda mediasiyada hər iki tərəf üçün məqbul olur. Yəni hər iki tərəfin bəyəndiyi bir həll mediasiyada əldə olunur. Yəni razılıq varsa deməli artıq məsələ bitmiş sayılır burada. Bir məsələni də soruşum. İndiyə qədər Azərbaycanda ümumi problemlərini mediasiya yolunla həll edən olubmu? Yəni biznesdə və yaxud da başqa? Deməli, olub, mən rəsmi statistika yoxdur bundan bağlı, ona görə və mediasiyanın xarakteri elədir ki, mediasiya zaten konfidensialdır. Lap hətta konfidensial olmasa da bunun bir rəsmi statistikasını aparan qurum indiyənə qədər olmuyor. Qanunda mediasiya şurasının yaradılması nəzərdə tutulub, amma hələ ki, elə bir orqan, struktur, təşkilat yoxdur bu statistikanı aparan. Məlumat üçün deyə bilərəm ki, deməli, Yasamal rayon məhkəməsində pilot mediasiya layihəsi həyata keçirildi. Bəli. Dünya Bankının maliyyələşdirdiyi bir layihə idi. Həmin layihədə Yasamal rayon məhkəməsində baxılan işlərin bir qismi həmin pilot mediasiya mərkəzinə yönəldildi və həmin pilot mediasiya layihəsinin böyük əksəriyyəti barışıqla nəticələndi həmin işlərin. Yəni hər iki tərəf iştirak edirdisə, mübahisələrin əksəriyyəti, böyük əksəriyyəti barışıqla həll edildi. Baxışın, bir şey deyək, tutaq, Yasamal rayon məhkəməsində kimsə mübahisəsi var, məhkəmə mübahisəsi. Məhkəmə onu birinci yönəldir ki, gedin mediasiyaya. Yəni əvvəlcə gedin bir söhbət eləyin. Düz başa düşdük? Düz başa düşdüz, amma bir aydınlıq gətirdim. Yəni hal-hazırda həm mediasiya mərkəzi yoxdur. Pilot mediasiya mərkəzi indi gələcəkdə. O işləyəndə bu prinsip işləyir. Bəli, işlədiyi dövrdə necə idi? İşin müxtəlif mərhələlərində ola bilərdi. Ola bilərdi hazırlıq icrası deyilən icrasında və baxış zamanı hakim baxa müəyyən eləyə bilərdi ki, daha yaxşı olar ki, tərəflər öz aralarında qarşılıqlı razılıqla mübahisəni həll eləsinlər. Və ya tərəflərin özünə tövsiyə olunurdu ki, məsəl üçün gedin mediasiya ilə qarşılıqlı danışıqlar aparmağa cəhd göstərin. Bəli. Tərəflər mediatora yaxınlaşırdılar və mediator mediasiyanın nə olduğunu izah edirdi, qaydaları izah edirdi və sonradan çalışırdı ki, tərəflər arasında müəyyən bir dialoq, ünsiyyət, müzakirə başlasın. Hə, başlayandan sonra adətən gerisi rahat gəlir. Belə yəni, əgər tərəflər artıq bir-birinlə danışmağa başlayırlarsa, deməli, münaqişənin barışıq yolunun həll eləmə şansı artır. Elədir, elədir. Yəni, belə bir mediasiyada belə bir qayda mı deyim, belə deyim də, formalaşmış ənənə mi deyim, belə bir şey var ki, hər bir zaman mediasiya çalışmalıdır ki, ünsiyyət davam eləsin. İnsiyyət yəni, başlasın. Dialoq başlasın və davam eləsin. Çünki aynen. Hətta bəzi məsələdə barışıq olmasa da, görsəz ki, tərəflərin mövqeləri bir-birlərinə həddən artıq ziddir.
Yəni tərəf deyir ki, mən bunu heç vaxt qəbul eləməyəcəm. Aha. Başqa məsələlərlə də danışığını aparıb sonradan yenidən həmin məsələyə qayıtmaq olar. Bu artıq əsas üsullardır. Əsas odur ki, ünsiyyət davam eləsin. Bəli. Ola bilərmi ki, mediasiyanın nəticəsindən, yəni bu söhbətin nəticəsindən kimsə narazı qalarsa, o yerinə yetirməsin əldə olunan razılığı, getsin yerinə versin məhkəməyə. Yəni bu şans qalır da, eləmi? Yaxşı sual. Birincisi orada necə ola bilər razı qalmasın? Tutaq səhv başa düşə bilər barışıq sazişini və s. Normalda əgər tərəflər özləri razılaşırlarsa bu şərtlərlə, o deməkdir ki, yəni özlərin bəyəndiyi şərtlərdir. Düzdür, sonradan ola bilər ki, hansısa bir formada yaymağa çalışsın, desin ki, mən səhv başa düşmüşəm və s. Bu, indi bizdə bu mediasiya haqqında qanun qəbul edilənə qədər mülki məcəllə ilə tənzimlənirdir. Mən hüquq rəy vermək istəmirəm, sadəcə məlumat üçün deyim. Yəni, barışıq sazişi imzalandı, barışıq sazişinə qədər əvvəlki olan tələblər, iddialar, belə deyim, istisna olunurdu. Yəni ki, tərəflər barışıq sazişinin özünü mübahisələndirə bilərdilər və ya özünün icra olunmasını tələb eləyə bilərdilər. Amma indiki mediasiya haqqında qanun qəbul ediləndən sonra, barışıq sazişi olandan sonra tərəflər müraciət edib məhkəməyə, həmin barışıq sazişinin təsdiq edilməsi üçün qərarda çıxarılmasını xahiş eləyə bilərlər və məhkəmə qərarda çıxarandan sonra faktiki hüquq qüvvəyə minmiş bir qətnamə kimi statusu olan bir saziş olacaq, sənəd olacaq. Mən düz başa düşdüm. Gəlin belə lap dəqiqləşdirək, bizim dinləyicilərimiz üçün də aydın olsun. Deməli, mübahisə eləyirik, barışıq əldə eləyirik, amma o barışıq hələ o demək deyil ki, bunlar qüvvəyə minib. Deməli, biz barışıq sazişini aparırıq məhkəmə, qərardat verir bununla bağlı. Artıq ondan sonra bu qüvvəyə minmiş bir sənəd sayılır, eləmi? Barışıq sazişi yox. Barışıq sazişi, belə deyim, qüvvəyə minməsi adətən imzalandığı anlandı. Müqavilədə başqa hal nəzərdə tutulmuş, imzalandığı haldandı, anlandı və qanunda yazılıb ki, tərəflər onu könüllü şəkildə icra etməlidirlər, yəni yerinə yetirməlidirlər. Aha. Əgər tərəflərdən biri bu öhdəliyini, yəni könüllü şəkildə yerinə yetirmə öhdəliyini pozarsa, o zaman o barışıq sazişini icra etməkdə maraqlı olan tərəf gedir sadəcə məhkəməyə müraciət edir ki, həmin barışıq sazişini məhkəmə qərarına məcburi qaydada, məhkəmənin qərarına icra yönəltsin. Aydındır. Biz bir də xatırladırım ki, deməli bizim verişimiz təkcə Asan Radioda deyil, həm də Facebook səhifəsində yayımlanır. Azərbaycan Beynəlxalq Bankının kiçik və orta biznesin inkişafı agentliyinin və Asan Radionun Facebook səhifəsindən də deməli yayımlanır və bura necə deyərlər, şərh bölməsinə öz suallarını verə bilərlər sahibkarlar. Bir məsələni dəqiqləşdirim. Adətən, tutaq ki, mediasiya olmasa, məhkəmə prosesi nə qədər çəkir? Birinci instansiya məhkəməsi, apellyasiya məhkəməsi və ali məhkəməsi müraciətlərlə birlikdə. Biz o gün sizlə söhbətlə ötünən hesablayanda belə başa düşür ki, arası 8 aya yaxın çəkir. Hələ qanunun icazə verdiyi, heç bir əlavə problem olmadığı hallarda 8 ay çəkə bilir məhkəmə mübahisəsi, eləmi? Bəli, belə deyim, mən məhkəmələrdə tez-tez vəkillik edən şəxs deyiləm. Demək olar ki, vəkillik eləmirəm. Amma normalda bildiyim qədərilə adi icraat qaydasında təxminən 1 ilə yaxın, 8-9 ay 1 ilə yaxın tam qanuni gedirsə hər şey. Bəli. Yəni burada o bəzi mübahisələndirilə bilən qərardatlardan, vəsadətlərdən söhbət getmir. Bəli. Yəni o proseslər olsa mən təcrübədə görmüşəm bəzi hallarda hətta 2 ilə yaxın uzana bilər. Məhkəmə prosesi gedir. Bəli. Amma yenə deyirəm, Azərbaycanda çox maraqlıdır. Azərbaycan Avropa Şurası ərazisində ən sürətli məhkəmə sisteminə malik olan ölkələrdən biridir. Yəni bu müddət o qədər də çox deyil. Yəni birinci instansiya məhkəməsi 3 aya baxır. Yəni bütün dünyada belədir, qayda belədir. Bəli, məhkəmələr işə uzun müddətli baxır. Çünki məhkəmədə orada proses var, prosedur var ki, tərəflərin hüquqları təmin olunsun, qərarlar düzgün olsun və s. və əlaxır. Yəni o hüquqları təmin eləmək üçün məhkəmə prosesi uzun çəkir. Aha. Bir də ki, bir məsələ vardı. Bu konfidensial qalır da. Məhkəmədə bu məsəl üçün bizim sizlə mübahisəmiz varsa, bu məhkəməyə çıxırsa, bunu artıq bütün məhkəmə sistemində bu barədə yazılır. Həm iki şəxsin adları artıq məlum olur ki, bunlar arasında mübahisə var. Nədir mübahisənin predmeti? Amma mediasiyada isə deyəsən heç bir sistemə düşmür. Tərəflər öz aralarında bunu qısaca şəkildə həll edirlər, eləmi? Mediasiyanın əsas üstünlüklərindən biri, bəyək qeyd elədim ki, birinci üstünlüyü mənim fikrimcə ən əsas üstünlüyü ondan ibarətdir ki, tərəflər özləri qərar verirlər. Bunu istəyirlər, istəmirlər. Yəni barışıq məhkəmə işində hər bir halda məcburidir. Hər iki tərəfdən biri uduza bilər. Düzdür? Heç kim adətən 100% əmin olmur ki, mən biri bu udur, biri uduzur. Bəli. Biri udur, biri uduzur. Və o uduzmaq riskini aradan qaldırmaq üçün tərəflər könüllü şəkildə razılaşırlar, bütün şərtləri razılaşdırırlar və özlərinə məqbul olan bir barışıq imzalayırlar. Bu birinci üstünlüyüdür. İkinci üstünlüyü bəyək qeyd elədiyiniz kimi müddət məsələsidir. Adətən mediasiya bir gün ərzində olur. Bəli. Yəni müddət bir günə həll olunur. Bəli.
saat cəhətdən çox çəkə bilər. Yəni bəzən 5 saat, 6 saat, 7 saat, 8 saat, 9 saat da çəkə bilər. Adətən nə qədər çəkir bizdə bu? Bizdə tutaq ki, təcrübədə deyək 4-5 saat çəkir. Bəzi hallarda olub 7-8 saat olub və s. Yəni 4-5 saat bir çox sadə mübahisədir, 4-5 saatdır. Bəzi hallarda ola bilər ki, hətta bir günə həll olunmasa, növbəti gün təyin olunsun. Aha. Amma adi, belə deyim də, dünya təcrübəsində çox yerdə kommersiya mübahisələrinə gedirsə söhbət. Bəli, kommersiya mübahisələri. Haradasa 8 saat çəkir. 8 saat. Hə. Pul məsələsidir necə olsa. Bəli, pul məsələsidir. Bəli, pul məsələsidir. Orada prosesin özü elədir ki, o tərəflər barışa meylli olması üçün birinci heç pul danışılmır. Xeylə müddət başqa-başqa məsələlərdən müzakirələr aparılır. Bir kontakt yaransa bunların arasında. Hansısa mərhələdən sonra artıq pul məsələsi müzakirəyə gəlir. Yəni o 8 saat ancaq pul məsələsini müzakirə etmək yəqin aşağı-yuxarı biraz çətin olar. Yəni bir müəyyən müddətdən sonra artıq pul məsələlərinin müzakirəsi başlayır. Hə, bu ikinci üstünlüyü müddət cəhətdən. Bir də bəxsiz qeydən sualınıza yenidən gəlirəm. Konfidensiallıq. Sahibkarlar xüsusilə bəzi mübahisələri istəməzlər ki, hər kəs bilsin, istəməzlər ki, tutaq ki, başqaları bilsin, lap elə hakim bilsin. Bəli. Yəni ona görə mediasiyanın üstünlüyü odur ki, mediasiyada bu proses konfidensial keçir və orada əldə olunan məlumatlar, açıqlanan məlumatlar tam məxfi saxlanılır. Əlavə olaraq da bir şey deyim, mən bəzən sahibkarlardan hiss edirəm ki, məsələn, mübahisə yaranında onlar çox belə narahatlıq keçirirlər ki, mən işim, enerjimi, vaxtımı sərf eləyə bilərdim öz biznesimin inkişaf etdirilməsinə, öz işimin daha yaxşı, daha çox mənfəət əldə eləmək. Mən o işimi, gücümü və s. bütün enerjimi ayırıram, bax, bu məhkəmə işinə. Çünki məhkəmə işi biz vəkil tutsanız da, yenə də bəzi qərarları siz verməlisiniz. Bəli, vəkil tutulur, getib gəlmək, hazırlıq iclası, ondan sonraki iclasda araşdır, yəni uzun bir prosesdir. Bəli, yəni hər bir halda onsuz da vəkillə, belə deyim, məsləhətləşmə olur, işin qayğısına qalırsa sahibkar, bilmək istəyir ki, hər mərhələdə nə oldu, kifayət qədər enerjisi, vaxtı gedir. Burada isə daha tez, qısa müddət ərzində. Bəli. Həll olunur. Bu, bizdə mübahisələrin ən çox yarandığı sahələrdən biri də sığorta sahəsidir. Bəlkə də şahid olmuşsunuz sizə. Deməli, hökumət sahibkarları öz əmlaklarını sığortalamağı tövsiyə eləyib. İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov bildirib ki, Diqlas Ticaret Mərkəzindəki yanğından zərər çəkən sahibkarlara dəstək verilib, amma bu proseslər əslində sığorta mexanizmləri ilə tənzimlənir və sahibkarlarımıza tövsiyəmiz odur ki, öz əmlaklarını sığortalasınlar. Bununla bağlı reportajı təqdim edirik. Azərbaycanda icbari sığortalar haqqında qanuna görə iş adamları öz biznes obyektlərini sığorta etməlidir. Sığorta mütəxəssisi Şahin İsmailov bildirir ki, sığorta haqqı obyektin dəyərindən və risk dərəcəsindən asılı olaraq dəyişir. Ancaq Diqlasdakı yanğından sonra bu sahədə əsaslı dəyişikliklər var. Məsəl üçün, avtomobillərin icbari sığortası üzrə mənim müştərilərim olmuş 4 nəfər şəxs, hansı ki, Diqlas hadisələrində çox böyük məbləğdə ziyan görmüşdülər. Həmin şəxslər dövlət tərəfindən müəyyən qədər kompensasiya alıblar. Onların o itkiyə uğradıqları malların dəyərinin tam hesablanması prosesi davam edir və müəyyən qədərdə kompensasiya alacaqlar. Həmçinin dövlət tərəfindən onlara müəyyən yerlər təklif olunur ki, orada öz biznes fəaliyyətlərini davam eləsinlər. Artıq həmin o mənim əvvəlki müştərim olmuş həmin o şəxslər artıq indidən müraciətlər edirlər ki, kompensasiyamızı alaq, işimizi başlayaq və mütləq qaydada, yəni biz öz əmlakımızı sığortaya cəlb edəcəyik. Məsələn, 200 min manatlıq ticarət obyektinin 1 illik sığortası 502 manata, 500 min manatlıq restoranın illik sığortası 1578 manata, elə həmin qiymətə istirahət mərkəzinin sığortası isə 990 manata başa gəlir. Diqlas Ticarət Mərkəzindəki yanğına qədər iş adamlarının əksəriyyəti öz obyektlərinin sığortasına ciddi yanaşmırdılar. İndi isə vəziyyət dəyişib. Ancaq Diqlasdakı yanğından sonra bu sahədə əsaslı dəyişikliklər var. Məsəl üçün, avtomobillərin icbari sığortası üzrə mənim müştərilərim olmuş 4 nəfər şəxs, hansı ki, Diqlas hadisələrində çox böyük məbləğdə ziyan görmüşdülər. Həmin şəxslər dövlət tərəfindən müəyyən qədər kompensasiya alıblar. Onların o itkiyə uğradıqları malların dəyərinin tam hesablanması prosesi davam edir və müəyyən qədərdə kompensasiya alacaqlar. Həmçinin dövlət tərəfindən onlara müəyyən yerlər təklif olunur ki, orada öz biznes fəaliyyətlərini davam eləsinlər. Artıq həmin o mənim əvvəlki müştərim olmuş həmin o şəxslər artıq indidən müraciətlər edirlər ki, kompensasiyamızı alaq, işimizi başlayaq və mütləq qaydada, yəni biz öz əmlakımızı sığortaya cəlb edəcəyik.
Sığorta şirkətlərinin də yanaşması dəyişib. Onlar sığorta edəcəkləri obyektləri daha ciddi araşdırırlar. Sığorta şirkətlərinin həmin bu tiplə obyektlərə yanaşmasında bir dəyişənlik var. Artıq sığorta şirkətləri yenə də bu Diqlas hadisəsindən dərs götürərək sığorta edəcəkləri obyektlərə tam başqa yanaşma, yəni orada təhlükəsizlik sisteminin nə dərəcədə olması yanaşması ilə yaxınlaşırlar və həmin obyektlərdə artıq ciddi araşdırmalar aparıb belə obyektlərin sığortalanma işinə qol qoyurlar. Azərbaycan Beynəlxalq Bankı, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi və Asan Radio təqdim edir. Sahibkar vaxtı. Belə gördüyümüz kimi Diqlas hadisəsindən sonra sığorta sektorunda obyektlərini sığortalamaq istəyən sahibkarların sayı artıb. Bu da həmin sektorun inkişafına səbəb olacaqdır. Biz isə deməli mediasiya haqqında danışırıq, mübahisələrin, danışıqlar və barışıq yolundan həlli haqqında. Rüstəm müəllim, mediasiya üsuluna müraciət eləmək prosesi necə başlayır? Tutaq ki, mənim kimləsə mübahisəm var. Mən həmin adama çıxıram ki, gəl gedək işimizi mediasiya ilə həll eləyək, yoxsa mən hansısa bir təşkilata çıxıram ki, siz onu da çağırın, biz elə danışaq. Bu proses necə başlayır? Normal qaydası, yəni mediasiya müraciəti normal qaydası, maraqlar toqquşmasının qarşısını almaq üçün belədir ki, hər mübahisə tərəfləri birlikdə mediatora müraciət edirlər. Yaxınlaşırlar. Bəli. Və ya tərəfdən biri mediatora müraciət edir və məlumat verir ki, mən qarşı tərəfə məlumat vermişəm, o da əlaqə saxlayacaq. Aha. Çünki mediator hər iki tərəf qarşısında öhdəlik daşımalıdır. Neytral olmalıdır. Bəli. Mediatoru kim seçməlidir bəs? Mediator hər iki tərəf qarşılıqlı razılıqla seçir. Tutaq ki, mən bir nəfər mediator tanıyıram, amma qarşı tərəf hesab eləyə bilər ki, mən onu tanıyıram, belə deyək də mənə daha çox üstünlük verəcəkdir. Belə olanda belə hansısa təşkilat varmı ki, biz gedək ona deyək ki, bizə bir mediator verin, bizim söhbətimizi aparsın. Bəli, bizim qanunda, mediasiya haqqında qanun nəzərdə tutulub ki, mediasiya təşkilatları olacaq. Və mediasiya təşkilat tərəfləri mediasiya təşkilatına müraciət edə bilər qarşılıqlı razılıqla. İkisi birlikdə gedirlər. İkisi bəli, mediasiya təşkilatına müraciət edir. Mediasiya təşkilatı isə bir mediatoru təyin edir həmin işə baxmaq. Aydındır. Mən bir də dinləyicilərimizə xatırlatmaq istəyirəm ki, 070 65 56 100 nömrəsinə WhatsApp-da yazmaqla və ya 012 56 56 100 nömrəsinə zəng etməklə söhbətimizə qoşula bilərlər. Deməli, mediasiyada təkcə belə kommersiya mübahisələri həll olunur, yoxsa yəni kommersiya və mülki, yoxsa başqa mübahisələr də həll olunur? Tutaq ki, məsələn, ailə münaqişələri mediasiyada çıxır. Ailə münaqişələri də, inzibati mübahisələr də, hətta istehlak mübahisələri də, müxtəlif mübahisələr mediasiyada belə deyim, həll oluna bilər. Hətta bəzi hallarda cinayət işlərindən yaranan mübahisələrdə, tutaq ki, təqsirləndirilən şəxslə zərər çəkmiş şəxs arasında o dəymiş zərərlə bağlı mübahisə mediasiyada həll oluna bilər. Bizim qanunda cinayət işi ilə bağlı mübahisələr yoxdur. Bəli. Amma digər hallar, yəni ailə mübahisələri, inzibati mübahisələri və bu kimi digər mübahisələri mediasiyanın həlli nəzərdə tutulub. Ailə mübahisələri deyəndə ki, siz dediniz ki, mediasiyanın əsas işi bunların bir-birindən dil tapmasıdır. Biznes mübahisələrində aydındır. Bunlar tərəf, biznes tərəfləri olur. Amma ailə mübahisəsində ailə həyat yoldaşları neçə ildir bir-birinlə yaşayıblar, bu dil tapa bilmirlər bir-birindən və indi ayrılma xəddini çatıblar. Mediator necə elə ki, bunlar bir-birinə dil tapa bilirlər? Yaxşı sualdır, amma belə deyim, bir səhv təəssürat yaranmasın. Tərəflərdən biri boşanmaq istəyirsə, qarşı tərəf boşanmaq istəmirsə və ya hər iki tərəf boşanmaq istəyirsə, bu halda mediator tərəfləri yenidən ailə formasına gətirib salmır. Yəni, mediatorun funksiyası ailəni bərpa eləmək deyil. Aha. Mediatorun funksiyası dünya təcrübəsində adətən ailə mübahisələrində əgər boşanmadan gelirsə söhbət, boşanmanın şərtlərini razılaşdırmaqdan ibarət olur. Yenə də ki, mülki mübahisə çıxır. Bəli, faktiki olan mülki mübahisə. Belə deyək, dolayısıyla hər hansı bir mübahisəyə bənzər mübahisədir. Çünki belə olanda insanlar həm xırda şey üçün bir-birlərinə belə qıcıq göstərirlər, prinsipial olurlar, amma mediator bu gərginliyi aradan qaldırır, sırf işgüzar formata salır bu. Elədir. Yəni, məsələn, aliment məsələsi müzakirə olunur, əmlak məsələsi və s. Amma əgər tərəflər istəyirlərsə ki, birgə yaşasınlar, amma aralarındakı mübahisələri həll eləsinlər. Tutaq ki, birgə yaşayacaqlar, amma pulu kim xərcləyəcək, nə bilim, nə məsələlər alacaqlar, elə də olur. Tərəflər, sadəcə mediator tərəflərə kömək eləyir ki, bir-birini anlasınlar, başa düşsünlər və öz maraqlarını əsas götürsünlər, prinsipiallıq eləməsinlər. Yəni, prinsipiallıq deyəndə, yəni ki,
hansısa qərəzli olmasınlar. Qəsdən məsələn çətinləşdirir. Bəli, bəli. Yəni prinsipə getməsin. Prinsipə getməsin. Biz belə desək daha düzgün. Bir məsələni dəyərləndirim. Gördüm ki, hər şey elə pul məsələsi ilə bağlıdır. Mediasiya üsulu məhkəmədən ucuz üsuldur. Məsələn, bizim kiminləsə mübahisəmiz var. Məhkəməyə müraciət edə bilərik. Vaxt problem deyil. Amma ucuzluğuna görə hansı sərfəldir iş adamına? Mediasiya yoxsa məhkəmə yolu? Qiymət cəhətdən bütün dünya təcrübəsində hesab olunur ki, təbii ki, mediasiya məhkəmədən dəfələrlə ucuzdur. Amma belə deyim də, yəni niyə ucuz olur ki? Çünki ən azı ona görə ki, məhkəmədə iki dənə hər iki tərəf öz vəkilini tutur. Vəkil bir neçə dənə iclasa gedir. Bəzi hallarda apellyasiya şikayəti olur, ona görə əlavə pul verirlər. Bəzi hallarda aylarla çəkir. Bəli, aylarla çəkir və hər belə deyim instansiyaya vəkil adətən əlavə pul alır. Və vəkilin dünya təcrübəsində bir məhkəməyə çıxmaq üçün haqqı mediatorun bir işə baxmağından daha baha başa gəlir. Aha. Çünki vəkil daha çox vaxt ayırır və s. və əlaxır. Və ona görə də hər yerdə demək olar ki, mediasiya daha ucuz sayılır və bəzi hallarda hətta pulsuz mediasiya xidmətləri də təklif olunur məhkəmələrdə. Bəzi şəxslər könüllü olaraq heç bir ödənişsiz mediasiya xidmətləri göstərirlər məhkəmələrdəki mübahisələri başlayanlar. Çox ucuzdur belə başa düşdüm ki. Baxır, yəni mediatorda mediatora fərq var. Heç ödənişsiz olanlar da var. İcma belə deyim də, icma daxili mediasiyalar da var ki, hansısa donor pul ayırır və onlar demək olar ki, pulsuzdur və ya çox ucuzdur. Amma hətta pul alsa da mediator yenə də məhkəmədən ucuz çıxır. Adətən ucuzdur, amma belə deyim də, dünya səviyyəli bəzi mediatorlar var ki, həddən artıq böyük milyardlıq işlər aparırlar. Onların tutaq ki, saat hesabı qiyməti və günlük qiyməti həddən artıq baha ola bilər, amma onlar istisnadır. Biz onlar istisnadır. Biz yəni ki, necə deyirlər, hələ ki o mübahisələrə çatmamışıq və məhkəmələr mediasiya qərarını tanıyır belə başa düşdüm bayaq ki, kimi desək. Məhkəmə mediasiyanın qərarını tanıyır. Barışıq sazişini tanımaqla bağlı. İndiyənə qədər məhkəməyə ərizə verəndən sonra, yəni iddia qaldırandan sonra barışıq olurdusa, onsuz da bizim mülki prosessual məcəllədə məhkəmələr həmin barışıq sazişinin tanınması, yəni qərarı dəstək eləməsi mexanizmi var idi. Var, bəli. İndi qanun qüvvəyə minəndən sonra, yəni məhkəmədən kənar hətta barışıq sazişlərini aparıb məhkəməyə verib təsdiq edilməsi mexanizmi, mən onun şahidi olmamışam ki, artıq işləyir reallıqda yoxsa yox. Yəni işləmir məncə. Çünki onun üçün gərək mülki prosessual məcəlləyə dəyişikliklər olsun ki, o mexanizm nəzərdə tutulsun. O qanun da hələ gələndən qüvvəyə minir. Qanun qüvvəyə minib, amma məcburi mediasiya tələbi var. O 2020-ci ilin iyulun 1-dən qüvvəyə minəcək. Amma qanun özü qüvvəyə minib artıq. Bir məsələni də soruşum sizdən. Mediator kim ola bilər? İstənilən hüquqşünas mediator ola bilər, yoxsa bunun üçün hansısa sertifikatdan keçmək, bir şəhadətnamə almaq, lisenziya almaq lazımdır? Ümumiyyətlə heç hüquqşünas olmaya da bilər şəxs. Qanunda birbaşa tələblər müəyyən olunub. 25 yaşı tamam olmalıdır şəxsin. Ali təhsil olmalıdır istənilən sahədə. Deməli, 3 il iş təcrübəsi olmalıdır. Bu da istənilən sahədə. Və mediatorların ilkin hazırlıq kursunu keçməlidir. Bizdə var belə bir kurs? Bizdə mediasiya kursları olur. Mən də bir neçə dəfə aparmışam. Amma sırf qanunun tələbinə cavab verən kurs yoxdur. Çünki bu qanun mümkün deyil. Qəbul olunub, qanun qəbul olunub və qanun siz əgər mediator olmaq istəyirsinizsə mütləq gərək mediasiya şurası yaradılsın. Mediasiya şurası mediasiya təlimi qurumlarına sertifikat versin ya da üzv kimi qəbul eləsin. Ondan sonra həmin mediasiya təlim qurumlarının verdiyi, keçdiyi kurslarda alınan sertifikatların əhəmiyyəti olacaq. Aynen. İndi şəxsə gedib hansısa məlumat almaq üçün kurslarda iştirak eləyə bilərlər və s. amma onun heç bir hüquqi əhəmiyyəti olmayacaq. Gələcəkdə olacaq bunlar. Yox, heç gələcəkdə də bu indi alınan sertifikatların əhəmiyyəti olmayacaq. Yox, amma mexanizm hansı ki qanun icazə verir, o gələcəkdə olacaq. Bəli, gələcəkdə yaradılacaq, siz deyirsiniz. Rusan, mən təşəkkür edirəm bizim studiyamıza gəldiyinizə görə bu bayram günündə. Bir də sizi təbrik edirik. Bayram günündə gəldiniz, bizim suallarımıza cavab verdiniz. Bir də xatırlayıram ki, biz mediasiya haqqında danışdıq, mübahisələrin məhkəmə yolu ilə deyil, barışıq və danışıqlar yolu ilə həlli barədə. Növbəti verilişlərdə görüşənə dək salamat qalın. Azərbaycan Beynəlxalq Bankı, kiçik və orta biznesin inkişafı